Oxatan bürcü. Oxatan bürcü. Oxatan bürcümüz bu həftə 21-dən 14-dən 20-sinə inşallah çıxın proqnozu həftəlik sizə bildirim. Demək bu belə. Oxatan bürcü. İçinizdə çoxdan tərs getmiş bəzi işləriniz var. Yəni onu çox düşünürsüz, darıxırsınız. O bir nəfərlə üz-üzə gələ bilərsiniz. Yəni söhbətiniz olacaq. Həttən artıq bir də görürsüz ki, təkliyə qalıb sakitliklə oturmaq istəyirsiniz. Burda bəzi oxatan bürcümüzə məhkəmə işləri görünür, çıxır bu məhkəmə işləri inşallah xeyrinizə olacaq. Siz üçün gözəl qapılar açılır inşallah. İki tərəfdən pul gələcək ox oxatan bürcləri. Yəni çox xərc də çəkirsiz. Əlincə pul düşən kimi o xərci dağıdırsınız. Elə bir o pul əlinizdən uçur. Bir əlinizdən gəlir, bir əlinizdən gedir. Lakin bu axır vaxtlar ə, pul az gəlir əlinizə. Yəni maddi tərəfdən əziyyət çəkirsiz. Bəzi aldatmalar var. Yəni xəyanət olub haçaqsa, aldatmalar olub bəzi o xatam bürclərimə. Evinizə girən çıxan bir insan var. Yəni ehtiyatlı olun. Elə bir ki sizin irəli getməyinizi, yaxşı olmağınızı, e, yəni istəmiyan bir insandır, ikiüzlü bir insandır. Yəni sizi görür, sizinləndə çölə çıxıb başqası nədirsə onunla da bax belə evinizin sirrini elə bir gedib başqa yerdə danışır. E, bəzilərinizdə oxatan bir cür, bəzinizdə elə bir yuxusuzluqdan əlavə e, diksinmələr, qorxular içinizdə olur. Bəlkə də bunu siz hiss etmirsiniz, yuxuda olursunuz hardasa. Yəni bəzilərinizdə var nəz nəzər var, nəfis var bəzilərinizin üstündə. Gibət, dedikodu həttən artıq çoxdur sizlərə qarşı. 1-ci növbədə Ox atan bürcü insanlara çox, yəni ətrafınızı çox düşünürsüz. Özünüzdən çox ətrafınıza, yəni düşünürsüz. Bəzi ailələr arasında söz-söhbətlər, maddi tərəfdən bəzi söhbətlər olacaq, incikliqlər olacaq, küskünlüklər olacaq. Yəni biraz ehtiyatlı olun bu həftələr. Hətta bu həftə nə edəyəceğinizi bilməyəcəksiniz. Darıxmalar olacaq içinizdə. Yəni yenə də deyirəm səbrli olun. Elə bir içinizdə bir üsyan var. Elə bir Allah eləməmiş üsyan etməmiş siz. Amma elə bir içinizdə bir üsyandır. Elə bir nə isə doludur ürəyiniz. Çox darıxmalar var. İnşallah uğuruna doğru gedəcəksiniz. Burda hətta övladı işləməyənlər və ya özləri işləməyənlər oxatan bürcləri var. Biraz ona darıxırsız. Harasa iş, e, e, yəni bilmirəm işə müraciət eləmişsiz, burda çıxır kağızlar, çıxır. Yəni iş yolları açılacaq. E, yəni təkliflər də olacaq. Xəstəniz varsa, e, inşallah xəstədən şad xəbər eşidəcəksiniz. Siz biraz səbirli olun oxatan bürclərim. Biz siz burada çaşqınsınız. Görürsüz ki, fincanda o qədər özün baxdıqca darıxıram ki, həttən artıq içində darıxma var. Hara gedim, necə gedim, ney-neyim, bəbələ deyənlər var. Burada 3 yol çıxır. 3 yoldan inşallah şad xəbərlər eşidəcəksiniz. Narahat olmayın. Biraz bu həftə sizin bəlkə də keçən həftədən qalmış enerjiniz elə zəyifdir. Elə tam qüvvəli bir enerjilər gəlməyib sizə. Çünki burada borcu olanlar darıxırlar. Çox sıxıntıları var. Zamanla yavaş yavaş addımla işləriniz gedəcək, narahat olmayın. Sevənlər bir-birindən qarşı tərəfdən rahatsızlıq ola bilər. Yəni yenə deyirəm ehtiyatlı olun. Qohumların bəzilərindən çoxunda ədalətsizlik görmüsünüz, yardım görməmisiniz. Yəni etdiklərinizi qiymətləndirməyiblər. Yəni bu oxatan bircidir. Siz hər adama hər işinizi deməyin. Üreyinizi açmayın. Bəziləriniz ürəyinizi yaxın bilib açırsınız, danışırsınız. Heç bir işiniz bir də görsən ki, alınmır, qabağa getmir. Nəzəriniz çoxdur. Valla bu boyda çətinliklə bəzilərinizdə görürəm. Yollarımızın bəzisi diyananını görürəm burada. Yəni çıxır burada bu fincanda. Amma yenə də mücadilə edirsiniz, hərəkət eləyirsiniz. Yəni sizi hardasa ə qabağa getməyi istəməyənlər var. Biraz maşını olanlar ə, bu həftə biraz ehtiyat eləyin. Yəni maşına xərciniz çıxa bilər biraz. Ə, ondan sonra burda küsüllər inşallah barışar. Allah qoysa barışmalar var burda. Burda kimə qarşısa çox qırğınsınız. Yəni ürəyiniz doludur ona qarşı. Ə, artıq inana bilmirsiniz ətrafınızdakı insanlara tam güvəniniz qalmayıbsa. Ə, inşallah bax ə, enerjiniz şansınız gələcək 15-indən gəlir demək deyim dəqiq sizə bu dəqiqə 15-ində hələ zəiflikdir gəlir İ, 20 19-u 19-undan sonra inşallah ox atan bürcü inşallah siz üçün enerjiniz şanslarınız olacaq ola bilər o bu həftəyə ata bilər çünki burada artıq qaplar görürsüz açılır Allah'a qurban olum yəni yaradanımız bizi heç vaxt vicanə qoymaz, peşman qoymaz heç bir insan inşallah. O xatan bürcləri, bəzi bi kif olanlar çoxdur bu fincanda. Ona görə çox bir az özüm də pis oldum, kədərləndim. Yəni narahat olmayın inşallah. Sevincli xatan bürclərimiz, bəzilərinizdə bax bəziləriniz o xatan bürcü ortaqlıq nə isə ortalığa bir şey yenilik yaratmaq istəyirsiniz inşallah. Risk sizə düşər idi. Bu həftə riskə girə bilərsiniz. Yəni niyyətiniz ürəyinizdə iki niyyəti olanlar var inşallah nətin biri düzələcək, Allah qoysa, amma o bir e, zamanla düzələcək. Bu həftə biraz enerjiniz zəyifdir, lakin lakin e, inşallah həftə axırından, son, həftənin sonuna yaxın inşallah enerjiniz yüksələcək. İnşallah ətrafınıza yaxşı dostlar olacaq. Hardansa uzaq yerdən zəng olacaq sizə. Hətta zəng gözləyənlər var, inşallah olacaq. İnşallah sevinç olacaq, lakin burada tülkü kimi kimsə biri ətrafınızda fikr e, fırlanır. Yəni ona diqqət nəzər yetirin. Yəni diqqət dikkatli olun bu haftada biraz.